Səfərimizdə ikinci oğlumuz da həbs edildi. İkinci de o dediğine göre ki, imkan verin, əyinlə paltar geçsin, ona göre de onu da həbs elədilər. Ona da allanmamışdı ancaq. Durumu ilə bağlı bir məlumat verirlərim polisdən sizə? Yox, yox, yox. Yəni, yaxınlaşmışıq, bir söz deməyiblər, yaxşıdırlar, məhkəmə olacaq, saat 4-də deyiblər ki, məhkəmə olacaq. Məhkəməyə gedənləri görmədik uşaqları. Məhkəmədən sonra həm məlumat verdilər ki, 15 sutka, 15 sutka hərəsinə iş veriblər. Bəs bir gün polis məlumat yaydı ki, sizdən üzr istəyiblər, siz polis bölməsini çağırıblar, bununla bağlı bir açıqlama. Yox, mənə zəng gəlib, həqiqətən zəng gəlib. Mənə dedilər ki, gəlin idarəyə də üzrxahlıq olsun. Yəni, mən də qayıtdım ki, yəni, mən təhqir olunmuşam, bu elə bir şey deyil ki, yəni, nə oldu, hə, bağışlayın, üzr istəyin, oldu keçdi də. Yəni, belə bir şey, elə bir şeydir, yəni bağışlayın, mən anayam da, başa düşürsünüz. Mənim özümü təqdir ediblər, mənim oğlumu təqdir edib, gəlinimi. Ya, bu necə bağışlamaq olar, necə keçmək olar? Ancaq mənə zəng gəlir, ancaq mən getməmişəm heç yerə. Zəng haradan gəlir? Baş polis idarəsindən deyirsən, gəlmişdi. Yox, adını dedilər, vallahi yadımda qalmadı. Həqiqətən, bu dünəndən başım üstündə deyil. Sizi uşaq övlanıza aparanda, sizə hansı bir zorakılıq oldu mu, onunla bağlı bir kez? Hə, mənim qollarımdan tutub belə sıxmışdı möhkəm, sinəmdən itələmişdi, gəlinimin sinəsindən itələmişdi, bəli. Bu evin içində oldu, yoxsa bayırda? Gəlinimlə məni sinəmdən evin içində edilər, itələdilər. Ancaq aşağıdan məni piləkənə ki, düşdüm, blokdan çıxmaq istəyəndə belə tutdular, belə itələdi. Əlləri də belə iri-iri əlləri var. Mən öz haqqımı tələb edirəm, məni təhqir edirəm, mənə bilirsiniz nə təsir edir, mənə bir dənə şey təsir edir ki, yaxşı, mən səhv eləmişdim, sən nə ağılına mənim evimə gəlib, nə hansı əsasına mənim evimə gəlib, məni yataqdan durduğum şəkildə çəkirsən. Onu çəkən polis idi, niyə? Bax, niyə? Mənə o maraqlandırır, niyə? Səbəb nə idi? Sən kimi təhqir eləmək istəyirdin? Sənin evdə anam bacın yoxdur, nə eləmək istədiyini mən bilmək istəyirəm ki, nə eləmək istəyirdilər ki? Gizli olan məlumata görə sizin kiçik oğlunuz Kərim həbs olunan sağlamında problemləri var. Bəli, ağciyərində əməliyyat olub 6 ay bundan qabaqda. Orada elə darcı deyir, mən videolarda görmüş, deyir ki, mən o hissəsi deyəsən düşməyib, bəs mən əməliyyatlıyam da, bıraxın qollarımı, özüm düşüm gedim. Xəstəyəm də, ağciyərində əməliyyat. Ona da məhəl qoymurlar, təzdə yenə qollarımı vururlar, aparırlar da. Sonra siz aşağıda düşürsünüz, siz aşağıda təzdir edin. Hə, mən ona deyirəm ki, sənin gücün mənə çatır, yəni zəif insana çatır. O da mənə qadir deyir ki, siz dovşansınız, gizləm, nəsə deyir. İnanırsınız, başım o moment həqiqətən insanın başı üstündə nə dediyim, mən burada deyirəm, yəni nə var ki burada sən mənə elə təzik göstərsək, kaputam mən cinayətkaram, nəsə eləmişəm, nə var ki burada? Gülər xanım, o məlum videoda, evin içində olan videoda, az yaşlı uşaqlar da bildiniz. Onların vəziyyəti necədir? Onların vəziyyəti, mən sizə deyim də, uşaqlar əməlli başlı qorxublar. Bugün səhər-səhər uşağın biri, balacağın biri saat 6-da və belə yuxudan pis şəkildə qışqıra-qışqıra qalxıb. Necə oyandısa, hamımız qaçdıq otağa ki, görək nə olur uşağa da, saat 6-da. Gördü ki, belə uşaq yuxuda ola-ola qışqırır, burnundan da qan açıldı. Travma, əməlli başlı travma alıblar.